Yanvarın 9-da sosial şəbəkələrdə məşhur azərbaycanlı bloger və hakimiyyətin davamlı tənqidçilərindən biri olan Mehman Hüseynovun oğurlandığı barədə məlumatlar yayılıb. Şahid ifadələrinə görə, Mehman mülki geyimli şəxslər tərəfindən Bakının mərkəzində zorla maşına mindirilərək naməlum istiqamətə aparılıb. Yanvarın 10-da səhər saatlarında vəkil Elçin Sadıqovun verdiyi məlumata görə, onu polisə müqavimət ittihamı ilə həbs edərək Nizami rayon məhkəməsinə gətiriblər. Sadıqov deyir ki, əgər o irəli sürülən ittiham üzrə günahkar hesab edilsə, o zaman Mehmanı 30 günlük həbs gözləyir. Məhkəmənin qarşısında olan əməkdaşımız Teymur Kərimli məlumat verir ki, məhkəmə səhər saatlarında başlamalı olsa da, bu gün günortadan sonra təxirə salınıb. Mehman məhkəməyə gətdilər, polisə müqavimətlə. Sonra da təxirə saldılar məhkəmənin saat 3-ə deyəsən olmalıdır. Qeyd edək ki, Mehmanın hazırda Azərbaycandan xaricdə yaşayan böyük qardaşı Emin Hüseynov da bu məsələ ilə bağlı video müraciət yayıb. Bu videonu yazmaqla, canlı yayımla məqsədim budur ki, narahat olmayın. Harada olsa Mehmanı aparıblar bizim elə bu iqtidarın bir zindanxanasına. Orada yəqin bugün və bu saat onunla müəyyən profilaktik danışıqlar aparırlar, hədə qorxular gəlirlər və s. Amma mənim üzüm Mehmanla üzümü sizə tutaraq Mehman barəsində qəti narahat olmamağa çağırıram və bildirirəm ki, bugün Mehmanı tutmaqla 100 və yeni 1000 Mehmanlar ortaya çıxacaqlar. Mən əminəm, bugün Azərbaycan gəncliyi özünü göstərir kimi nəyi necə edə bilir, çoxlu əqidəli həmkarlarımız var. Qəti Mehmanla bağlı narahatçılığım yoxdur. Sadəcə Mehmanı qanunsuz olaraq tutub aparan şəxslərə sözümü demək istəyirəm ki, özünüzü qanun çərçivəsində aparın. Adamı saxlayanda ən azından onu vəkilliklə və yaxud yaxınlarına bir məlumat verin. Quldur kimi özünüzü aparmayın. Çünki quldur kimi özünü aparan axırı da yaxşı bitmir. Yəqin ki, mən nə dediyimi siz gözəl anlayırsınız. Sözümü o adamlara deyirəm ki, bu hadisə ilə bağlı onların bu və ya digər şəkildə birbaşa və dolayı məsuliyyəti var. Həmin şəxslərə ünvanlayıram. Qeyd edək ki, Mehman Hüseynov son aylarda millət vəkillərinə və dövlət məmurlarına aid villaların görüntülərini çəkərək sosial şəbəkələrdə yaymaq və hökumətdəki korrupsiyanı daha sərt tənqid etməklə məşğul idi.